Avropa onlarına qalan vaxt azaldıca şəhərin mənzərəsi və bu mənzərəni pozan məqamlar göz önündə canlanır. Millət vəkillərindən Fərəc Quliyev bu kontekstdə Avropa onları ərəfəsində paytaxtdan köhnə avtomobillərin yığışdırılması məsələsini parlamentdə gündəmə gətirib, məsələni əməkdaşımız Ayşən Rüstəmova araşdırıb. İl məhdudiyyəti qoymaqla müəyyən avtomobillərin həmin dövrdə və yaxud da indidən başlayaraq artıq iş başlaya bilər, ümumiyyətlə Bakıya buraxılmasının qarşısını almalıyıq. Millət vəkili Fərəc Quliyevin fikrincə, istehsal ili köhnə olan maşınların paytaxtdan yığışdırılması ilə həm şəhərin ekoloji durumunu yaxşılaşdırmaq, həm də birinci Avropa oyunları zamanı Bakının vizual görüntüsünü tamamlamaq mümkün olacaq. Həmin avtomobillərin sahiblərlə danışılsın. Bu avtomobillərin Azərbaycan avtomobillərinin istehsal avtomobillərin əvəz olunması konstruksiyada keçsin. Həmin avtomobilin qiyməti və əlavə dəyər ödənilməklə avtomobil yeni avtomobil verilir. İli köhnə olan avtomobillərin dövlət tərəfindən alınması təcrübəsi Rusiyada tətbiq olunub. Bu ölkədə 2005-ci ildə Avro standartları tətbiq olunan zaman hökumət bu standartlara cavab verməyən avtomobillərin əvəzində aşağı faiz kreditlə müasir avtomobillər təklif edirdi. Eyni təcrübədən qonşu Türkiyədə də istifadə edilib. Nəqliyyat üzrə ekspert Azər Allah Verənovun fikrincə, Azərbaycanda bu mexanizmi həyata keçirmək üçün müəyyən vaxt lazımdır. Dünyada iqtisadi böhranın yaşandığı, büdcəyə qənaət prinsipinin prioritet elan edildiyi bir vaxtda dövlətin köhnə avtomobilləri alıb vətəndaşlara yeni maşın verməsi hələlik mümkün görünmür. Burada insanların maraqlarını da nəzərə almaq lazımdır. Xüsusilə də həmin köhnə nəqliyyat vasitələrini idarə edən şəxslərin maraqlarını diqqət yetirmək lazımdır. İstənilən halda qarşılıqlı surətdə hesab edirəm ki, bu məsələ öz həllini tapa bilər və biz nəticə etibarilə 20 gündən bir qədər artıq Bakı şəhərində keçiriləcək mötəbər tədbirdə yollarda gərginliyin azaldılmasına şahid ola bilərik. Bakı 2015 Avropa oyunları ərəfəsində yollarda gərginliyin aradan qaldırılması üçün Dövlət Yol Polisi İdarəsi indidən tədbirlər görməyə başlayıb. Bu tədbirlərə köhnə maşınların şəhərə girişinə məhdudiyyətlərin qoyulması da daxildir. Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Kamran Əliyevin sözlərinə görə oyunlar zamanı avtomobillər mərkəzi küçələrə müəyyən məhdudiyyətlərlə buraxılacaq. Bu zaman avtomobillərin texniki vəziyyəti ilə bağlı məsələ də nəzərdən qaçmayacaq. Bu cür təcrübə artıq Avroviziya mahnı müsabiqəsi zamanı sınaqdan keçirilib. İdarə bu məsələ ilə bağlı qərarını yaxın günlərdə açıqlayacaq.